Yetim de futboldan çırpışaq da. Valla çetan var mı? Olsun da, kapıda durarsan. Aa, deyirəm ne yaxşı oldu, gəldik dənizə. Gözümüz, könlümüz açıldı. Mənə də qlobal istiləşmə gəldi. Güldü, ha, güldü. Nəyə söz atırsın, qızlar? Sizin əlinizdən cəmaat çöldə rahat da gəzə bilmirik. Neynəsin qız? Hava istidir də. Ona görə qısa geyinib də. Həm də qızların bədən temperaturu oğlançıların nisbətən daha yüksək olur. Termometr sən alasan. Yetim, mən sizə dedim də bu pəncərənin yanında oturmasın da. Gün şığıyıb başına, indi beynim sənin adına duman qan. Ay sən nəsən sən. Yetim, bir də o mahnı vardı, o necə idi? Hansı? Nə gözəl xanımdır. O mənim canımdır. Mən onun xəstəsi. Ay yetim, sən niyə oxumursan, sən niyə bizim kurgu pozursan? Normal geyinib yolun gedir də. Ala, başa düşmürə bu ye. A, o normaldir. Biz də normalı. Elə nə gəldi gülür, sala kütədə, sala biraz özünüzə fikir verin. Qonqaraçılıq da bu yetim. Yetim dedim də sizə bunu qorqa almayaq da. Ha, bu göz geyib... Gey, ola bu, mən ona təsat atım. Öyrə, nənəsə deyil, deyil. Şey, bir göz... Gözdə bir dəqiqə. Mən sizə burada da tapdım. Bu yaxşı dəyəmin deyiləm. Xanım, çöl nə qədər soyuq olsa da, əsas daxili istilikdir. Ciddi, üsbət eləmədim, hə? Heyf. Sana keçəcək də. Allah, bəs silində, nə vaxta qədər ona buna söz atasınız. Bax, o qız boğaza kimi geyinib. Söz atmalı nə tapdınız, ey onda. Düzənmiş, Allah. Ala o da cəhəndimi, çönüb arxaya desə hə, gəl tanış olaq. Cibində bir köp pul yoxdur ki, o qızı harası aparasan. Gəlir vetsin burada boş-boş ona buna söz atırsın. Düz deyir, deyətim. Bizi belə də ki, adam yerinə qoyub et, çönüb üzümüzə baxan deyir. Gözəl qardaşlar, bir dənə də mən söz deyim. Mən ciddi danışdığım biri var. Çoxdan da demək istəyirdim. Sevgilim var da açığı. Belə işləri cəmənliyi deyilir. Ay söz atmıyorum, ay kiminsə dalayacağım. Önce başım bağlandı. Görüşərik də. Yetim bəs qızlar zadlar. Başqa, sən getmə də. Amin gey kiməsə söz zad atırdı. Kitabı qabağı qoy. Yaxşı fikirlər. Nə oldu alayı? Kuruq dağıldı alayı. Yenə bir mən bunu yaşayıram ha yetim. Vets deyin şey yaşayan. Düzgün uşaqları seçsən belə olmayacaq. Yenə harbasa nəsə yanır. Yasamal belə. Tanımadın mı beni? Ne deyirsə xanım, ne tanımadı? Her geçen de buradan laf atardın. Şimdi ne oldu? Xanım, biz tərqiqli yoxuşlardayız. Biz deyik deyir, bazar buyuruq. Siz erkekler hepiniz böylesiniz. Gözünüz doyduğunda bir kelime bile söylemezsiniz. Bırak söylemeyi, göz ucuyla bile bakmazsınız. Allah Allah ya. Ne oluyor abi ya? Söz atıyoruz bir kabahat, atmıyoruz bir kabahat ya. Hanım, aparayım mı sizi hanım? İstiyorsanız aparayım sizi. Ayda, Türkçe söz de yoktu kitapta ye.